vaxtı buranı minamyotdan vurmağa başladılar. Minamyotun qəlpəsi yağış kimi yağırdı. Bu mənimdir. Ara məsafəsi saxlayaraq hərəkət etməyə başladıq. Zəncirvari yürüş. Döyüş yoldaşımız gəldi kameranı vurdu ki, bizi görüntümüzü şeydə, kameradan birdən izləyərlər ki, buradan keçirik. İşığı gecələr üstümə qoyurdular. Yata bilməyim deyə. Gözümə vursun projektor ki, yatamayım. Vətən müharibəsində canlarından keçənlər də oldu, yarımcan olanlarda. Hətta bu torpaq uğrunda gedən döyüşlərdə, bu ərazilərdə yaralanıb, burada erməniyə əsir düşənlər də. Onlardan biri də Amin Musayevdir. Bu gördüyünüz yolla irəliyirdik. Bir gün demək olar ki, biz bu tərəfdən qalxdıq bu yola. Bizim planımız Xankəndiyə giriş idi. Xankəndi uğrunda gedən döyüşlərdə iştirak eləmək idi. Xankəndi tərəfə irəlilədik, qarşıda Busquya düşdük. Və oradan geri qayıtdıq. Busquyun dəfə edəndən sonra getmədik ki, axşam vaxtı başqa bir Busquya da düşə bilərdik. Çünki göz görmə məsafəsində düşmüşdü, havada soyuq idi, çiskin yağış yağırdı, dumanlı idi. Təzən dala qayıtdıq, gəldik. Bu gördüyümüz Şıx stansiyasında bir gün ayaq üstə yatmışıq. Mən demək olar ki, bax, buradaydım. Burada durmuşdum. İndiyə qədər yadımda da belə burada, döyüş yoldaşlarım da burada, hamımız belə. Sigareti belə yandıranda əlimizin içində yandırırdıq ki, belə əlimizin birdən işığı satar, şey olar, atarlar. Səhər-səhər idi, yarım tikildən çıxandan sonra minamyotdan atmağa başladılar, həm də silahımızı təmizləmək lazım idi. Biz daxil olduq bu bazı meşənin zolağına, orada silahımızı təmizləməyə. Elçinlə böyük-böyük oturduq, Allah ruhunu şad eləsin, burada silah təmizlədik. Burada silah təmizlədik və buradan da ki, sonra komanda gəldi, hər birimiz düz şəkildə ara məsafəsi saxlayaraq hərəkət etməyə başladıq. Zəncirvari yürüş. Yuxarıdan aşağıya doğru zəncirvari yürüşlə ara məsafəsi saxlayaraq düşürdük. Üzü Xankəndi istiqamətlə. Burada gördüyümüz restoran var, burada restoranın kamerası var idi. Döyüş yoldaşımız gəldi kameranı vurdu ki, bizi görüntümüzü kameradan birdən izləyərlər ki, buradan keçirik. O vaxtı döyüş tapışığında birinci kamera, gördüyüz kameranı vurmalısan. Birinci yuxarıdan vurmağa başlasan, sonra aşağı, burada zabıq kimi yer var. Aynı o zabıq kimi yerdə göstərəcəm, oradan da üstümüzü atmağa başladılar. Minamyotdan atmağa başladılar. Minamyotun qəlpəsi yağış kimi yağırdı. O gördüyümüz zavod idi. Bax, mən həmişə danışıqlarda, mən çəkilişlərdə həmişə oranı deyirdim bu zavodun yanından. Bu zavoddan atmağa başladılar. Hə, də aşağısından atmağa bizə başladılar. Xankəndi Şuşa yolunun üzərində yerləşən təpələrin birindəyik. Döyüşlərin qızğın getdiyi nöqtələrdən biridir bura. Amin də. Amin Musayev də elə bu istiqamətdə yaralanıb. Yerimi dəyişəndə güllər arası aldım. O sitədən dəydi, buradan məni qabağa tulladı. Qabağa tulladı güllə məni və döyüş yoldaşıma dedim ki, şeydir, qışqırdım bir anlıq. Döyüş yoldaşıma dedim ki, mənim yaramı bağla da. O da əlini belə elədi ki, mən dedi, əlimi qabağa gətirə bilmirəm. Kürəyini göstərdi ki, kürəyi dolu qəlpə idi. Gözünü dedim, mənim gözüm, bu gözüm görmür, əllə belədir. Dedim, mənə baxanda burasında, gözüm burasında qəlpə girmişdi, qan axırdı. Mən dedim, heç nə yoxdur, buranın sızılıbdır, yəqin görəcəksən, narahat olma. Və axırıncı da dedim ki, mənim atışma yedir. Döyüş atışma dedim ki, bu sigareti yandır mənə, mən gedirəm. Elə bildim, ölürəm də. Səqiyyəti yandırdı, 200 su almışdım, özümdən getdim.
ayıldım ki, yanımda şəhid var, başımı onun üstüne koydum, təzdən yatdım. 3 gün demək olar ki, bu orada açıq ərazidə qalmışam. 3 gün ərzində başımı şəhidin üstüne qoyub yatmışam. Hər gündə oyananda susuzluq məni çox şey edirdi. Otu apardırdım, bu sərrər şehli olur. Dodağımı sürtürdüm ki, suyu onunla şey edeyim. Suyu onunla keçirdim susuzluğumu. Üçüncü günü idi, yox, estağfurullah, ikinci günü idi. Yaralandığımın erməni əsgərlərinin səsini eşitdim. Mənim sahım şey deyəndə rekaşlayan düşmüşdü. Bu harisə buralarda düşmüşdü. Əlimdən düşmüşdü, mənim qabağa tulamışdı. Mən şəhidin sahını şey elədim. Yanında sah var. Sağ zarajı təyədim, belə tutdum ki, dedim indi gəlib mənə də atacaq. Atanda bir də mən ona vuraram, özümdən bərabər apararam. Mən tərəfə gəlmədilər. Danışa-danışa ata-ata hərlənirdilər. Mən tərəfə gəlmədilər. Üçüncü günü idi. Halım dəhşətli dərəcə pis idi. Nə qədər istədim ki, aşağıya düşə bilim, sonra nə heç olmasa gedə bilim, heç tür alındıra bilmirdim. Bir də gördüm, oradan, o tərəfdən kimsə gəlir. Gəlir, şey elədi. Məni gördü ki, kolun dibindən istəyirdi ki, kol suyu içəyim. Mən istəyirdim ki, onlar məni gördü. Mən silahımı zarjat elədim. Təzən bunlar tərəfə atmaq istədim, silahım atılmadı. Atmaqda məqsəd mən onları olsa nişan alıb dəqiqliyinə vura bilməzdim o variantda. Sadəcə olaraq ateş açmaq istəyirdim ki, o məni vursun. Onların əlinə düşməyim. Orada düşməyim. Gəldi, arxadan foranmışdılar. 2 nəfər mənim buradan tutdu. Məni sürtlədi, aşağı tulladı. Bu mənimdir. Qıbdan bax. Burasına biz adımızı yazırdıq. Bunu bu şeylə ağ qələm yoxdur. Onun adı yazırdıq. Simliyə cazə yox idi bizdə. Simliyə yerinə. Pagon da kəsirdik. Mən simliyə görsən. Bu mənimdir. Bunu bunun qanı görsən. Qanama. Kiteri çıxartmışdınız. Kiteri çıxartmışdım mənimdə. Yaralandığından sonra çıxartdım ki, yaralandığından sonra çıxartdım. İkinci gün soyuq idi hava. Bunu bir sizə yetər. Belə ağzıma tərəf örtürdüm ki, belə axşamlar sinmək üçün. Burada şəhidimizin puşlatına nə idi? Puşlatını istədim çıxardam. Əynimə geyinəm. İnsan öləndə istər-istəməz bədən quruyur axı. Onu çıxardı, istədim qol səsini belə kəsəm, burasını da, bu istəyini kəsəm, onu əlindən çıxardam. Bir iki dənə belə deşik kimi belə şeylə o da sağın arxasında təmizləyən olur. Onun dəmiri var, ondan keçmək istədim. Sonra onu qucaqladım ağalım ki, bağışda səndən rahat elədim. Donsam da sənin əlindən onu çıxartmaram. 2020-ci ildə çəkilən bu video yəqin ki, hər kəsə tanışdır. Bu video ilə dünyaya səs salan Amin bax bu nöqtədə ermənilərə əsir düşdü. Mən burada mənə güya adı üstündə yardım göstərmək istəyirdilər və çəkilişi də orada nəyə görə çəkirdilər? Erməni xalqının, erməni əsgərinin güya əsirlərlə bağlı humanistliyini, onu dünyaya çatdırmaq istəyirdilər. O qədər pis niyyət insanlar ki, heç onu belə düzəlməyə çatdıra bilmədilər. Mənə nalayıq söz ifadə elədi. Mən onu ana söyü kimi qəbul edim. Mənim əlimdə silahı olsaydı və yaxud da mənim şey olsaydı, bəlkə onu orada parçalayardım. Orada ayağımı bağlamağa başladı. Rus mənə deyir ki, hər şey yaxşı olacaq. Deyirəm, mən biləm onsuz da ara gedirəm. Mən beynimdə ölümü 30 durmuşdum. Məni orada silahın qundağından Allah həmdən ifadədən sonra vurdular. Ondan sonra məni masulkaya qoyurlar, ayağımı bağlayır, iğnə vurur, nə bilim, məni
videoda görünüş üçün yaxşı aparmaq istəyirlər də. Deyək ki, bunlar humanistdirlər, amma vurduqları yerdə bilinir də. Humanistliklərini göstərə bilmirlər. Məni... Üzün ona görə qanamışdı. Bəli, ona görə qanamışdı. Biraz otura bilərəm. Üzümə sulu ədyal örtdülər və vurmağa başladılar. Mənim vura-vura, maşının içində də bəlkə görmüşsünüz kadr var. Mənim vura-vura apardılar. Gözümü açdım xəstəxanada, xəstəxana kimi yerdəyəm, qolum bağlı. Ayağımda dəmir var, çöldən dəmir qoymuşlar belə. Ayağımı gəlki əməliyyat ediblər. Bugünkü gündə o səhv əməliyyatlar üzbatından mənim ayağım çatışmamazlıq, hələ də ki, ayağım düzəlmir. Və mənə orada başqa nə burada demək istəmirəm, mən sözlə edirtmək istəyir video çəkib. Mən o sözü demədiyimə görə də. Mən boyun bu nahiyəmə su döktülər, yandırdılar. Və demək olar ki, işığı gecələr üstümə qoyurdular, yata bilməyim deyən. Gözümə vursun projektor ki, yatamayım. Məni psixi şey demək istəyirdilər. Əməliyyatdan ayılandan sonra mən ona qayıtım, dedim ki, şeydir, saat neçədir, mənə telefonu göstərdi xadiməsi orada. Orada yazılmışdı, ayın 15-ci saat 10. Rus dilində dedin, Azərbaycan necə? Yox, əlimlə belə elədim. Əlimdən elədim, çünki rus dilində də tam bilmirəm. Vətənə qaydanda da döyüşün bitdiyini, bizim qələbə çaldığımızı, Qarabağın azad olunduğunu, Azərbaycan ordusu qalib olduğunu öyrəndim. Müharibə lap qızğın vaxtında mən 3 gün Aminlə danışa bilmədim. 3 gün danışa bilmədim. Sonra müharibə qutardı. Qutarandan sonra hamı uşaqlarla danışırdı. Amma Aminin zəng eləyirdim, Aminə cavab zəng çatmırdı. Mən də bilmirdim də, yəni ki, hamı bilirmiş ki, Amin əsir düşüb, yaralanıb. Mən ancaq bilmirdim. Sonra mənə dedilər ki, yaralanıb. Mən sevindim sözün düzü, dedim yaralanıb, heç nə olmaz. Gedək də, yəni, mən də can atırdım ki, Bakıya gedək yanına. Sonra, nə bilim, mənə xəbər gəldi ki, Amin belə-belə əsir düşüb. O hissləri heç bir anaları mən istəməzdim yaşasan. Bizim rayona Aminin şəhid xəbəri gəlibmiş. Heç bilmirmişlər ki, yəni Amin şey olub də, əsir düşüb. Sonra o şeyi görəndə görüblər əsir düşüb. Bir də zəng olundu hər yerdən ki, bən Amin gəlib. Mən bu moment özüm telefonu götürdüm ki, niyə mənim hisslərimlə oynayırsınız da, yəni ki, mənim şuam gəlib deyirsiniz. Oturmuşdum, bir də nəsə zəng gəldi, axşam istəydi. Amin götürdü telefonu, bizim gəlin götürəndə Aminin səsini mən işitdim. Ki, tez telefonu özüm götürdüm. Təsəvvür edirsiniz o anı, mən onunla danışa bilmədim.